Azərbaycan Tibb Universitetində çalışan professor müəllim, tədris köməkçi, mühəndis texniki heyətin və inzibati təsərrüfat işçilərinin vəzifə maaşları 2023-cü il yanvarın 1-dən orta hesabla 20%, onlara verilən əlavə əmək haqqı isə 10% artırılacaq. Ali Məktəbdən Oxu 24 komma bildirilib ki, bu barədə ATU-nun Böyük Elmi Şurasının iclasında qərar qəbul olunub. Rektor Professor Geray Geraybəyli bu artımın son illərdə universitetimizə qəbul edilən xarici vətəndaşların sayının çoxalması sayəsində mümkün olduğunu deyib.